Sual ki, nə zaman səfər hökmündə sayılır bu məsafə və yaxud da zamandan asılıdırmı? Ümumiyyətlə, səfər səfərin yəni nə zaman səfər olur, səfərin məsafəsi, səfərin müddəti bu alimlərin ən çox fiqhdə ixtilaf etdikləri məsələlərdən. Deməli, səfər, yəni musafir, səfər barəsində iki şey bilməlidir. Birincisi, səfərin məsafəsi, yəni neçə kilometrdən sonra səfər hökmünə girir və ikincisi də ki, səfərin günü, yəni müddəti. Bu iki şey bilməlidir. Birinci məsələdə səhi olan budur ki, məsələ örf ilə götürülür, adət ilə. Yəni, məsafə, baxma ki, bəzi alimlər müəyyən rəqəmlər deyiblər. Məsələn, Hənəfi məsəbində səhv etmirəmsə, 85-86 kilometr deyiblər ki, ondan yuxarısı səfər hökmündədir və ondan aşağısı səfər hökmündə deyil. Və başqa məsələlərdə də var bu. Lakin məsələdə səhi olan, racib olan budur ki, bu örflə götürülür. Örflə götürülür və lakin belə ümumilikdə kilometrin və ya məsafənin səfərdə rolu var. Çünki ola bilər, sən bir məntəqədən çıxırsan və bir yerə gedirsən, sənin çıxdığın məntəqədən, şəhərdən gedəcəyin yerə iki yol var. Bir yol qısadır və bir yol daha uzundur. Ola bilsin, elə yolla gedəsən ki, səfər hökmünə girməyəsən və elə yolla gedəsən ki, səfər hökmünə girəsən. Deməli, səfərdə müddət, yəni məsafə var. Lakin o məsafə dəqiq neçə kilometrdir, bu yoxdur. Yəni, həd yoxdur. Bu örfünə götürülür. Örfünə götürülür. Yəni, məsələn, bizdə örf, adət budur ki, əgər bir insan, məsələn, səfər etdiyi yer, getdiyi yer təxmini 60-70 kilometrdirsə, bilir ki, bu müsafirdir. Hətta evindən çıxanda belə ona əhli necə yola salır. O, özü belə hiss edir ki, o səfərə çıxır. Məsələn, kimsə Bakıdan Sumqayıta getsə, bu bizdə örflə səfər deyil. Yəni, heç kim deyə bilməz ki, mən Bakıdan Qobustana gəldim və ya Bakıdan Sumqayıta getdi, mən müsafirəm. Bizim örfdə bu yoxdur. Heç kim də özünü müsafir kimi hiss etmir. Lakin kimsə Bakıdan Şamaxıya getsə və ya Siyəzənə getsə, hər kəs bilir ki, bu artıq yəni bizim örfdə səfər hökmündədir. Və təxmini kilometrdə, yəni heç olmasa bir 60-70 kilometr az olmalıdır. Və belə. Müddətə gəldikdə isə səfər iki növdür. Bir var iqamə, yəni oturuş niyyəti ilə olunan səfər, bir də var bu niyyət olmadan edilən səfər. Yəni səfər iki növdür. Əgər oturuş iqamə niyyəti ilə olmayan səfərdirsə, məsələn, gedirsən bir yerə hər hansı bir işin həlli üçün. Yəni, o iş həll olunsa, sən qayıdacaqsan. Sənin niyyətin orada iqamə etmək, oturmaq deyil. Buna deyirlər, səfər, amma necə? İqamə niyyəti ilə, oturuş niyyəti ilə olmayan səfər. Bu halda sən qayıdanaca müsafir hökmündəsən. Qayıdanaca müsafir hökmündəsən. Məsələn, bir iş üçün gedirsən. Zənn edirsən ki, o işin bir-iki həftəyə düzələr. Amma bir-iki aya düzəlmədi. Hətta 6 aya belə düzəlməsə, sən orada səfər hökmündəsən. Və müsəlman orduları cihada çıxanda onların da hökmü bu hökm deyil. Çünki onlar cihad üçün getdikləri ölkələrə oturmaq niyyəti ilə gəlmirdilər. Orada niyyət nə idi? Cihad. Hətta ola bilsin, orada bir müddət qalsalar belə, onlar müsafir hökmündə idilər. O səbəbdən görürsən, sahabələrdən səhih sənədlərlə əsərlər gəlib ki,
sahabeler müəyyən müxtəlif müxtəlif yerlərdə olublar 6 ay biri necə ki İbn Ömər radiyallahu anh Azərbaycanda olub 6 ay və deyir ki 6 ay səfər qıldım yəni namazları qısaldırdı yəni oturuş niyyəti ilə olmayan səfər budur qaydanıza səfər hükmündəsən amma birdən niyyətin oturuş niyyətidirsə ixtilaf bundadır 20-yə yaxın bəlkə də 20-dən də çox rəy gəlir bu barədə yəni məsələn sən gedmirsən bir kəndə niyyətin budur ki gedirəm ora orada 3 ay dincəlib gələcəm deməli sənin niyyətin nədir oturmaq hər hansı bir işə görə gedməmsən ki iş düzəlsə qayıdacam yox gedmirsən ki orada 3 ay dincəlib məsələn bəzi alimlər deyirlər ki o zaman 3 gün orada səfər qılırsan və 4-cü gün və sonrası gündə artıq qaldığın müddətcə namazları tam qılırsan. O, Hənbəli məhsəbində məşhur rəyib. Hənəfi məhsəbində bir az artırıblar, təxmini 15 gün və bu cür rəylər müxtəlifdir. Məsələ olan budur ki, doğrusunu Allah bilir, təbii, və bu İbn Abbasın da məhsəbidir. Getdiyin yerdə əgər niyyətin oturuşmaqdırsa, 19 gün, 20 gün səfər qılırsan və ondan sonraki günləri tam qılırsan, səfər qılmırsan. Və doğrusu Allah. İxlasla.com saytı tərəfindən təqdim olundu.